Şirvan şəhər sakini İmanov Fabil Alxanoğlu Zamitbank tərəfindən aldandığını və evinin əlindən alındığını iddia edir. Fabilin kiçik qardaşı ata yurdunu Zamitbanka girov qoyaraq pul götürüb. Pulu ödəyə bilmədiyindən ev bank tərəfindən müsadirə edilib. Bankın müdürü Adil Əhmədov Fabilə təklif edir ki, onun ekspres bank olan borcunu bağlasın və yenidən kredit götürməklə ata yurdunu satın alsın. Fabil də elə bank müdürünün təklif etdiyi kimi edir. Özü təqdim edir. İmanov Fabil Alxanov. Nə üçün bizim tanıda müraciət edirmişdik? 3 ildir mənim başıma belə bir iş gəlir. Bank tərəfindən, yəni ki, dələc ustasına allanmışam və ev satıbdır. Hansı bank? Zamitbank. Şirvan şəhər Zamitbank qayısının filialında. Mənim məsələn 2013-cü ildə oktyabr ayında mən Zamitbankın müdiri Adil Əhmədov çağırdı işdən sonra Çınqıl çayxanasına, şəhərin Çınqıl çayxanasına oturmuşuq. Mənə dedi ki, kiçik qardaşın İmanov Elxan sizin ata yurdunuz olan evi bizim banka girov qoyaraq pul götürüb. Bəs pul götürübdi. İndi pulu ödəyə bilmədiyinə görə ev bankın balansına keçirdi. Mən dedim ki, İmanov Elxan evin borcusu məhkəmə yoluna az-az olsa ödəyə bilməz. Dedi, yox, hakim qətnamə çıxarıb, ev və satışda çıxıb. Beləcə, alanlar çox deyil. Dedim, valla, mənim pulum yoxdur. Bir evim var, başqa bankdadır, Ekspres bankda, girovdadır. Yəni, onlardan kredit götürmüşəm. Dedi, istəyirsən bank uzub, banku bağlayıb gətirək, pul çəkək, alqı-satqı ilə ev sənə satılsın. Dedim, sabah deyərəm fikrimi. Doğrusu, səhərsində mən ədliyyə polisi Yasin Ədilov çağırmışdı. Dedi ki, sizin evinizi satmaq istəyirəm, satışlarım. Bu, məsələn, daha inandırıcı görsəm. Mən razılığı verdim ki, razılaşdım ki, yəni mənə Adilin zəngi olandan sonra razılaşdım ki, evi alıram, alqı-satqı ilə mənim olacaq sənə. Sonra oturduq, deyəndi, dedim ki, bunun ödənişi, axı böyük olar, nə qədər olsa, təxmini 600 manatdan yuxarıdır. Dedim, yox, mənli işləyir, bu çətindir, yəni, dedi, onda istəyirsən, sən öz ekspresdən gələn borcu ödəyərsən, İmanov Elxan da həmin bu mülki borcunu ödəyər də. Dedim, alqı-satqı ilə mənim olacaq, ancaq, məsələn, bədəvətli öz işimi etibar tutmaq istəyir. Dedi, həsən. Beləliklə razılaşdıq, mənim bank borcum 4200-i ödədilər, gətirdilər öz banklarına, qoyuldu, 16 milə qol çəkildi, alqı-satqı, pulları bankda saxladılar. Getdik Notarusa, alqı-satqı ilə ev mənə satıldı. Yəni, hər şey bura qədər qanuni idi? Belə baxanda, yəni ki, qanunu görsənir, alqı-satqı elədir. Sən demə, yəni ki, bu alqı-satqının arxasında böyük saxtakarlıq var imiş. Bunlar da mənim belə bu qolları da alladı. Bax, bunu mən 4 aydan sonra bilmişəm. Yaxınlaşıb demişəm, bəs deyirlər ki, sən, deyirsən, nə alırsan belə. El oldu ki, mən məhkəməyə düşdük. Mən, daha doğrusu, Şirvan şəhər prokurorlarına müraciət elədim. Onlar olan baş ofisinə müraciət edir. Zəhərə xanım dedi ki, güya hamısı qaydasındadır. İmanov Fabil özünü yükkülü eləyib. Borcunu. Da bilmir ki, ev satılırdı, yəni beləncə, alıq-satqı ev olurdu. Elə oldu ki, deməli, qardaşlar şikayət verdilər, qərardarla bunlara yaşama hüququ verildiyinə görə razılaşmadılar, ünvanda yaşayanları bilirəm. Götürülüb, təzdən şikayət verildi, qətnaməyə, bəs qətnamə ilə ləğv olundu. Ki, vərəsəli, İmanov Elxan adına olan vərəsəli şəhadətxanası və çıxarış. Saxtakarlıq nədən ibarətdir? İmanov Elxan, Alxan oğlu, deməli, öz adına vərəsəl şəhadətdən düzətmək üçün əvvəl qardaşların ikisindən miras payından imtina alır, 5 qardaşı verir, rədd cavabı verilir və bunlar həmin ərizələrlə müraciət edir Damkoma, Damkomdan forma 2 alır. Forma 2-də göstərilir ki, ancaq elə bu 3 qardaşdır, 5 qardaş ölü kimi, həyatda vaxtı olmayıb kimi göstərilir. Onun əsasında gəlir Notarusa. Notarus, yəni ki, həmin imza etmiş, ərizə vermiş şəxslər orada Notarusda iştirak eləmir. Əgər çağırmış olsaydı Notarus, orada hamısı görsənərdi, deyilərdi bir qalan qardaşlar hamı. Yəni, saxtakarlıq buradan ibarətdir. Bu olmayıb, ev kitabçasının Notarus yəni, tələb eləməyib İmanov Elxandan. Adicə hələ vərəsəli şəhadətnaməsi verilir və alqı-satqı müqaviləsi, yəni verilir.
Onun əsasında gedir registrdən çıxarış götürür. Belə çıxır ki, yəni bu cinayətkarlığın qarşısında bütün dövlət strukturları fəaliyyət göstərir də, yəni. Zəncir var idi də, bəli. İndi mən sizə açıqlayıram ki, yəni sonra gəlir evi banka qoyanda ikinci forma ki lazımdır ki, ünvanda yaşayanlar yenə forma 2-ni dampon verir, saxta ki, İmanov Elxandan savay o evdə yaşayan yoxdur. Tək bu göstərir. Yəni, evdə yaşayanların xəbərləri olmayıb bu işlərdən. Ev banka girir, bank işçisi qəbul edir, 5000 pul verir. İndi bilirsiniz ki, bu açıq aşkardır ki, şapka var burada. Alıb şapkasını heç gedib evi yoxlamayır ki, bu deyir ki, girov, ancaq 500 manat pul verən Finka bank gəlir evi yoxlur, ailənin razılığını alır. Açıqı deyək. Timbul Elxan ailəlidir, məsəlçin, düzə-düz. Yəni, qaldı ki, evdə, məsəlçin, yaşayanlar var, ruh xəstə var evdə. Soruşardı, gəlib yoxlasıydı. Qəbul edir, il yarımlıq buna krediti verir. İmanov Elxan ödəyə bilmədiyi halda, deməli... İmanov Elxan sizin qardaşınızdır. Bəli, kiçik qardaşdır. Deməli, məhkəməyə müraciət olunur bank tərəfindən. Hakim Elçin Qurbanov da elə saxta forma 2 əsasında yoxlamadan, yəni məhkəmə araşdırması olmayıb, deyib ki, istəyib olmayıbdı. Bəs ev müsadirə olunub, hərəzə çıxılsın. İlkin qiymətlə 20.000 qoyulub. Nəysə, bu təklif mənə olunub sonradan, 12.750-yə mənə satılır. Evində əsas borcu olub, faizi qarşı 7.000 deyək. 7.000-dən də azdır, 7.000 deyək. Ev mənə satılan sonra həmin qalıq pullar, məsələn, 7.000-ə satardı yeri gəlsə, elədirmi? Götürüb 12.750-yə qalan pulları da götürüblər. Mən bunu biləndən sonra müraciət etmişəm ki, bu ev mənə çatmır. Mənə deyir ki, ged evi boşaltdır, ver məhkəməyə, onları çıxar. Dedim, axı, sən alıq-satqı müqaviləsini oxumusan. Yəni, orada yazılıb ki, adı çəkir 8-ci bəndində. Yəni, azad verməlidir bu. Nə borcu içində olmalıdır, nə də yüklü. Yəni, ünvanda yaşayan, nə bilim, miras faizadı. Bunlar, mən beləncəyindən qaldım məhkəmələrin yolunda. Məhkəmə 2 şaxəli gedir. İpoteka kreditinə qarşı ucuzuram, belədən də. Deməli, 3 dəfə Şirvan şəhər məhkəməsində müraciət etmişəm evi qaytarma haqqında. Olan aralarında Nəsimi Xətai rayonu var. Yəni, onlara da məhkəmələrə, yəni qərardadla üstümə Şirvan şəhəri göndərir, ziyalıyır. Mən təzədən Nəsimi rayonu göstərir. Yazıram Nəsimi rayonu məhkəməsinə, o oradan qaytarır. Təzədən Şirvan şəhər məhkəməsinə, indi bu dəfə Xətai rayonu göstərir. Xətai rayonu məhkəməsinə, axırda Xətai rayonu məhkəməsinə hakimi laf lordla başa saldı ki, evlər oradadır, məhkəmə oradadır, bank orada, yaşayan şəxslər də oradadır. Şirvan şəhər məhkəməsi niyə baxa bilmir bu işə? Ondan sonra Şirvan şəhər məhkəməsinə təzədən müraciət edir, bizi çağırdı ki, apellyasiya, Şirvan şəhər apellyasiya məhkəməsi bu işi bəs müəyyənləşdirəcək yeri. O da müəyyənləşdirdi ki, Şirvan şəhər məhkəməsi baxmalıdır bu işə. Məhkəmədə iştirak elədik. Deməli, mən ucuzdurdu. Mən sual verdim ki, oğlum, bir kəssum alırsan, fix çıxır, bunu qaytarırsan. O boyda ev qayıtmalıdır da, mən bu evdən istifadə eləyə bilmədiyim halda, sən məni o evdən eləmişsən, bu evdən də. Mənə başa saldırın, bu... Siz yəni o evdə gedir, o ev gedir, qoymuşam, girov, pıla qol çəkmişəm. Deyək ki, bu getdi də, mən satılan ev, axı, problemli evi mənə niyə vermişsən ki? Açıq düzə-düz deyək də, yəni ki, o qətnamə, İmanov Elxan adına o qətnamə ləğv olur. Həm sizin ata mülkü, həm də sizin yaşadığınız ev ikisi də alınır bank tərəfindən. Bəli.